Askerleri çağırmış. Azerbaycan askeri. Şuşanı vurmalısın. Biz bu bir gayret günüdür, bu bir namus günüdür. Şimdi Azerbaycan halkına karşı menevi terör. Tabii ki bu da Azerbaycan. Herkesin yaşıyor. Uşakların eline düzene bak bu tarafı. Uşakların, bu beylerin, bu ağaların. Xoş gördük dəyərli izləyicilər, əziz dostlar. Reaksiya TV-nin efirində saat 21:00 olan canlı yayın buraxılışımızdır. Artıq canlı efirdəyik. Mən hər birinizdən xahiş edirəm ki, yayımı bir dəfə bəyənib paylaşasınız ki, daha çox şəxsə çatsın və bunu mütəmadi təkrar etmək istəmirəm. Çünki ekranın altında siz görürsünüz ki, Facebook-da izləyənlər necə bəyənib paylaşmalıdır, YouTube-da izləyənlər necə, Instagram-da izləyənlər necə. Amma təəssüf ki, mən bunu hər dəfə təkrar edirəm, çünki demədən baxıram ki, deməyəndə bəyənmə sayıları azdır. Bu, internet medianın, online medianın da yayın metodu budur. Məcburuq hər dəfə yayımın ortasında, əvvəlində, axırında bunu xatırladaq dəyərli izləyicilərimizə və biləsiniz ki, bu bizim üçün çox böyük bir dəstəkdir. Yayımızı nə qədər çox bəyənib paylaşırsınızsa, o qədər daha çox insan tərəfindən izlənilir, o qədər məsələ ictimailəşir. Eyni zamanda da siz bir müstəqil medianın ayaqda qalmasına dəstək olursunuz. Nə cür dəstək olursunuz? Bu verilişə daha çox reklamlar verilir YouTube tərəfindən və biz o bilin ki, reklamların hesabına ayaqda qalırıq, dəyərli izləyicilər. Ona görə də mən xahiş edirəm ki, eyni zamanda bizim verilişlərin arasında reklamlar da çıxanda onları da izləyəsiniz. Bu da bizim üçün dəstəkdir. Bugünkü mövzumuz xalqı üsyana qaldırmağa çalışanlar kimlərdir, amma ondan əvvəl istəyirəm müraciətlər bağlı danışım sizinlə. Baxın, dəyərli izləyicilər, gün ərzində bax, bu qədər bizə müraciətlər gəlir və izləyicilərimiz haqlı olaraq da inciyirlər, küsürlər. Bu qədər əziyyət çəkmişik, yazırıq, niyə vaxtında baxmırsınız, niyə vaxtında cavab vermirsiniz. Dəyərli, biz 2-3 nəfərdən ibarətik və gücümüz çatan müraciətlərə çatdırıb baxa bilirik. Bax, bu bir vətəndaşın müraciətidir. Təxminən səhv etmirəmsə, 50 vərəqə yaxın müraciət göndərilib. Buna təsəvvür edin ki, mən hər gün bu qədər və çox sayılı belə müraciətlər var. Çatdırıb, misal üçün, hər gün oxusam, onda gerə efirə çıxmayayım. İndi bu müraciətlə tanış olmuşam. Yəni, zaman-zaman mütləq tanış oluram, mütləq. Və kömək etməyə çalışırıq vətəndaşlarımıza. Bu müraciət Cəlilabad rayonun Heydər Əliyev prospektində yaşayan Muradov Mirhəbib tərəfindən bizə ünvanlanıb. Onun oğlunu haqsız olaraq işdən çıxardıblar. Oğlu, demək, Muradzadə Ziya Mirhəbib oğuldu. Onun iddia ərizəsi də var Yasamal rayon məhkəməsinə ki, işdən haqsız olaraq onu azad ediblər. Qısa olaraq, deməli, Mirhəbib müəllimin müraciətindən oxuyayım ki, yazır, hörmətli Zaur müəllim, mənim oğlum Muradzadə Ziya 2014-cü ildən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Cəlilabad üzərində baş məsləhətçi vəzifəsində çalışır. Özü ailəlidir, 29 yaşı var, 2 uşağı atasıdır, ali təhsilli hərbi xidməti yaxşı xasiyyətnamə ilə bitirib, 2017-ci ildən yeni Azərbaycan partiyasının üzvüdür, işlədiyi müəti olmayıb, idarə müdürü əl yazmadır, yəni dəyərli izləyicilər və kiril əlifbası ilə də ola bilər, biraz çətinlik çəkim. Yəni, kiril əlifbasında, əl yazmada, xətt oxumaqda. Müdiri ilə işləyib, 11 il Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi yanında Məşğulluq İdarəsinin rəisi Fuad Musayev ilə işləyib. Son vaxtlar Fuad Musayev Nazirliyə aparat rəhbəri keçdi yerinə. Mustafa Abbas Bəyli vəzifəyə gəldi. Belə məsələ budur ki, Mustafa Abbas Bəyli haqsız olaraq bizim bu müraciət edən Muradzadə Ziya Həbiboğlunu, Mirhəbiboğlunu işdən azad edib. Mən xahiş edirəm ki, aidiyyatı qurumlar bundan maraqlansınlar, danışsınlar və eyni zamanda müraciət edən izləyicilərimizə bildirmək istəyirəm ki, siz yaxşı olar ki, bu müraciətlə yanaşı telefonunuzu bu qaydada, üfüqi istiqamətdə bu qaydada tutub bizə göndərəsiniz, yaxud əlaqə saxlayasınız, gələsiniz, bizim əməkdaşlarımız çəksinlər, bu məsələni ictimailəşsinlər. Baxıram ki, saat 21:00 və yenə də internetimiz vurulur. Mən təəssüf edirəm buna, baxmayaraq ki, dəfələrlə biz bununla bağlı Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə müraciət etmişik. Bir çox məsələlər burada işıqlandırmışıq, burada səslənmişik. Heç bir nəticə yoxdur. Ona görə də izləyicilərimizdən dəstək gözləyirəm.
Hər biriniz efir vurulsa belə səsimiz gəlir. Xahiş edirəm, yayımı bir dəfə bəyənin, paylaşın Facebook'da, WhatsApp'da və digər sosial şəbəkələrdəki daha çox şəxs tərəfindən izlənilsin. Mövzumuzu isə AK Partiya Başqanı Tural Abbaslı ilə davam edirik. Xoş gördük. Xoş gördük Zahar bəy. Təşəkkür edirəm dəvət. Necəsiz? Sağ olun bəy. Hamı kimi. Hamı kimi. O şikayət göndərən vətəndaş kimi, nə bilim, problemi olan vətəndaş kimi, Qarabağ dərd çəkən vətəndaş kimi, sosial problemlərin içində yaşayan vətəndaşlarımız kimi, yəni bütün Azərbaycan əhalisi kimi, bu ağ adamlar ki var, bu hakimiyyətdə onları sözü çıksa, var idi, deyirdi, soruşurlar necə sən, deyirdi Azərbaycan kimi. Hə, yəni elə yox, Azərbaycan deyəndə bugün bu Azərbaycan hesabına ağ adamlar var, indi bu taksiyə minməyin deyən təfəkkürlər var, düşüncə tərzlər, onlar kimi yox, onlar 5-10 faiz bir, nə deyək, zümrədirlər və biz qara, belə biz burada qara mara, biz qara cavar. Hə, belə elə, elə, valla, onlar gözümdə, baxın. İndi elə söz giriş şey yapmışam, elə verişin də adı odur ki, xalq üsyan kimlər qaldırır? Bax, Sahil Babayev qaldırır o deyə, adam neçə vərəq çapır, əl yazmasından o 15 vərəq yazıb, adamın görürəyə nə qədər bəli, olur. Bəli, bəli. Baxın, mən elə əhalinin sosial müdafiəsi nazirliyi ilə bağlı da deyimsiniz, bizə də indi şikayətlər daxil olur, öz işçiləri, baxın, Əhali Müdafiəsi Nazirliyinin işçiləri bizə bildiriblər ki, 3000-ə yaxın adamı işdən çıxardı bu Sahil Babayev. 3000-ə yaxın adamı işdən çıxardı, yəni yoxlama, araşdırma. Hamısı da 10-15 ilin işçiləridir. Nədir, siz köhnə komandayla işləmişsiniz, mən indi özüm gələcəm, sıfırdan başlayacağım. 3000 adamı narazı salır. Özləri də ki, rüşvət əvvəlki səviyyədə, hamısı, məsəl üçün, baxın, sizə bir şey deyim, deyir bu, yenə oradan daxil olan məlumata görə 40 min sosial işçi var. Sosial Müdafiə Nazirliyinin belə deyək də işlə təmin eləməli olan və bu 40 min sosial işçiyə 250 manatdan əməyin fiziki müdafiəsi vasitələri dediyimiz, məsəl üçün deyək də uniformalar, əlcəklər, kaskalar və yaxud da xüsusi ayaqqablar filanlar, yəni onların təhlükəsini təmin eləmək üçün adam başına deyir 250 manatdan pul ayrılıb o sosial işçilərin əməyinin təhlükəsini təmin eləmək üçün. Heç bir yerə verilməyib. 40.250 manata vuranda nə qədər eləyir? 10 milyondan artıq pul eləyir. 10 milyon pulu bunlar yiyir. Məsəl üçün deyək, bax, sosial Sahil Babayevdir bu insanları narazı salan, üsyana qaldıran və yaxud da Vergilər Nazirliyi 800 adamı sərəncama göndərib. 800-ə yaxın adamı sərəncama, biz də sərəncamına çıxartmır. Göndərir ki, sənin haqqında araşdırma apar. 800 adamı 8 aya yaxındır, sərəncamdadırlar. Nə barələrində cinayət işi açılır ki, sən cinayətkarsan, nə işdən çıxarılır, nə də məvacibləri verilir. Baxın, bu insanlardır insanları üsyana qaldıran, ayaqlandıran və yaxud da ki, gömrük idarəsidir. Gömrük idarəsinin, gömrük komitəsinin o özündən razı bir sədri var. Ya, oturur, danışır ki, Səfər Mehdi, biz mən onun danışığına qulaq asanda bu adamın təhsil olub-olmamasına yenə deyirəm, şübhələndim və deyir, siz deyir, bu nədir deyir, 300 manat da, 300 dollar da çoxdur. Siz dəfələrlə danışmışsınız deyə, mən buradan təkrarlamaq istəyirəm. Amma hələ də qərar qüvvədədir. Biz bunu ləğv etdirməyənə qədər də qüvvədə olacaq. Mən burdan... Baxın, o taksi məsələsini deyən adam işdən azad edildi və o qərar ləğv edildi. Baxın, indi biz eləməsəydik, bəs bu ictimaiyyət o reaksiyanı verməsəydik necə olacaqdı Zahar bəy? Sizlə biz taksiyə minməli deyildik. Niyə? Çünki biz ağ adam deyilik, biz qara adamlarıq. Biz, yəni bu insana demək ki, bunlar otururlar öz aralarında məsləhətləşirlər ya da bir mərkəzdən gəlir bu qərarlar. Nə oldu? Necə ola bilər ki, baxın, pandemiyanın ən ağır dönəmində, Zahar bəy, pandemiyanın yəni sosial tərəfinin insanların ağır duruma saldığı bir məqamda sən ard-arda insanları narazı salacaq qərarlar ortalığa atdırsan, gömrüyün limitini azaldırsan, taksilərin belə deyək, qiymətlərindən danışırsan, avtobusun qiymətinin qaldırılmasından danışırsan, sosial müdafiə naziri çıxardır, vergilər naziri 800 adamı belə deyək ki, göndərir sərəncama. Yəni, burada sizə elə gəlmirmi ki, bir məqsəd yönlü fəaliyyət var, bir mərkəzdən gedən mesajlar var və yaxud da bir mərkəzdən idarə olunma var. Bax, mən bir sual verim, Zahar bəy, siz də indi jurnalistsiniz, araşdırılsın. Bizim Səfər Mehdiyev deyir ki, 300 dollardan artıq gələn hər şeyin 36% vergisi verilməlidir. Düzdür ya yox. İndi dünənə qədər 1000 dollardan idi.
$1000 hesablayıram. Rövnek Abdullayev'in oğlunun saati neçəydi? 2 milyon dollar. Bəli. 2 milyon dolların 36% nə qədər eləyir? $720,000. Düzdür ya yox. Səfər Mehdiyev mənə göstərsin görək, Rövnək Abdullayevin oğlu o saadı Azərbaycana gətizdirəndə $720,000 vergini verirmi? O bəli, 36% vergi qalır da bax. Siyahıda var, alıb da gətir, qolundadır da, demək ya cibində gətirir. Ya 720 bir manat verməyiblər. Çıxsın bax, kölgə iqtisadiyyatının nağıl danışır. Ay biz kölgə iqtisadiyyatından belə eləmişik, ay kölgə iqtisadiyyatından vuruşmuş. Hani Rövnək Abdullayevin oğlunun 2 milyonluq saadının 36% vergisi rüsumu hanı? Onu çıxatsın göstərsin ki 2008-ci ildə alıb $720,000 36% 2 milyonu $720,000 eləyir. Keçirib dövlət büdcəsinə. Ha bundan danışsın da. Hələ biz digər faktları demirik. Hələ o digər nazir balalarının o milyonluq maşınlar gətizdirirlər. Ferrarilər, Bugattilər, hansı ki bir sürətli maşınlar gətizdirirlər. Onların rüsumlarını atsın qoysun ortalığa. Yoxsa ki hərəsi bir şeydir. Mən sizə deyim bu 36%-in davasını. 3-4 ay bundan qabaq, bəlkə də bir 5-6 ay bundan qabaq. Bizim bu xırda ticarətlə, sifarişlə məşğul olan bəzi dostlar var idi. Mənə sənəd göndərdilər. Böyük şirkətlər var, Kontaktom, Saliton, həm kim yığışıblar, əməlli başdı Zahar bəy. Şikayət ünvanlayıblar, Vergilər Nazirliyinə, Dövlət Gömrük Komitəsinə, nə bilim, hara-hara. Xahiş edirik, bu rüsumu artırasız, bu rüsumlar insanlar özləri gətizdirirlər, biz müflis olmaq səviyyəsindəyik. Rəsmi məktub. Həmin o adların çəkdiyiniz o şirkətlərin, o mağazaların rəhbərləri kimdir? Elə bu vəzifədə. Özləri də hamısı parlamentdə nazir bu. Səfər Mehdiyev deyir ki, biz kölgə iqtisadiyyatı, ay kölgə iqtisadiyyatını sən yaratmısan, sənin şirkətlərin yaradıb, sənin əlaltılarını yaradıb. İndi mən buradan istəyir ki, sadalayım hər həftənin 6-cı günü kimlərlə harada yığışırlar, o qapalı toplantılar eləyirlər. Deyil də, qoy ictimaiyyət də bilsin. Yəni, baxın, biz bunlar ümumiyyətlə mən sizə bir söz deyim, Zahar bəy. Bu Səfər Mehdiyev başda olmaqla bir çoxlarının fəaliyyəti yoxlanılmalıdır. Ələsənov deyir, indi Ələsənov hamı döşür gedib də indi. Ələsənovun da əlaqələri, burada baxın, Azərbaycan FETÖ'nün Türkiyədən sonra ən güclü qruplaşdığı yer Azərbaycandır. Bizim DETİX araşdırsın. Araşdırsın görə Səfər Mehdiyevin onlarla nə əlaqəsi var, Ələsənovun nə əlaqəsi var, Rövnək Abdullayevin nə əlaqəsi var, Rövnək Abdullayevin haranı qutarıb, haranı bitirib. Rövnək Abdullayev, bak çok maraqlı bir məqama gəldi. Rövnək Abdullayev ilə bağlı çok maraqlıdır. Bu adam oğlunun saatı çıxdı. Sonra oğlunun xaricdə neçə milyon xərcləməsi yenə çıxdı. Bir dənə də saatı çıxdı milyon yarım. Bəli. Mən başa düşə bilmirəm. Bu Rövnək Abdullayev doğrudan mı bu qədər toxunulmaz adamdır? Onda belə çıxır ki, şantaj edir dövləti. Dövlətin bu adamlara gücü çatmır. Mafiyadlar, bəy, baxın, mafiyadlar. Biri orada oturub, biri burada oturub. Keçən səfər, baxın, Tofiq Yaqublu haqqında cinayət işi hökmü oxundu da. 4 il, 3 ay. Adam güya ki, bir maşın, siz də sürücüsü də maşınınız var. Bəli. Maşınla maşın toqquşub deyə, adamlar ağızlaşıb deyə, lap ağızlaşıb, mən Tofiq bəyi 20 il tanıyıram da, o elə adam deyə, lap tutalım ağızlaşıb, lap bir-birinin yaxasından tutublar, tutalım ki, bu xırda xuliqan, buna görə adama 4 il 3 ay verərlər, 4 il 3 ay kim verib bilirsiniz hakim kimdir? Ramiz Mehdiyevin əmrəsi. Qardaşoğlu, Nərman Mehdiyev. Bəli. Yəni, baxın, xalqı üsyanı qaldıran bunlardır. Bəli, o İlham bəli, Əliyev, bəli. Kürəkən İlham Əliyevin videosu çıxmışdı. Bəli. Əlində rumkanı tutub, fəxirlə o bəli. Spirti, rumkanı. Deyir ki, Ramiz Mehdiyevin tayfası, mənim tayfam, bax bu tayfa təfəkkür, baxın, bu adamlar. Bizi 20 il idarə edir. Demirə əslimiz, nəslimiz, çocuq. Deyə tayfamız. Qəbilə. Bax, bunlar bu düşüncəli adamlardır. Baxın, indi bu adam Ramiz Mehdiyev. Fəxrlə deyir ki, mən 49 ildə Azərbaycan siyasətinə yön verir. Adam öz ailəsində oturub deyir, uşaq evin aynasıdır. Bunlar da öz qruplarında danışdıqlarını orada deyirlər. Bax, tayfa deyirlər deməli. Durub deyilə tayfa, qəbilə. Mən sizə bir şey danışım. Milli Elmlər Akademiyasında işləyən alimlərdən biri bizim dostumuzdur. Bir dəfə İsa Həbib Bəylinin yanında olub. Bəli. Və təsadüfən İsa Həbib Bəyliyə zəng gəlib. Zəng eləyən Əli Həsənov olub. Deyib ki, bəs sənə bir ad deyəcəm,
araştır, bax gör, o bizim tayfadandır yoxsa yox. İnan, olan söhbəti deyirəm sizə. Bizim pride'a daxil. Bizim yox, bizim tayfadan yoxsa yox. Və bu adam araştırıb deyib ki, bəs Əli müəllim, bəli, o bizim tayfadan uyğun gəlir bunlar. Bir neçə dəqiqə sonra zəng eləyib. Deyib, hə, onu vəzifəyə göndərmək istəyir. Post bilmək istəyirdi, görək doğrudan kökü bizim tayfadandır. Bunlar, bəs biz 2 ildir, Reaksiya TV 2 ildir, 2018-ci ilin iyul ayının birindən ilk fəaliyyətə başlayandan biz çıxanda dedik ki, bu qəbilə təfəkkürlər, bu tayfa təfəkkürlər. Bəs ülkəmizin biz burada durub desəyik ki, adamlar açıq dillərlə etiraf eləyirlər, deyirlər ki, dəyərli izləyici, bizim tayfamız. Bizim qəbiləmiz. Ramiz müəllimin tayfası. Ramiz müəllimin yeni qohumların tayfası. Yəni bunlar millət hamısı... Millət də bunlar üçün nədir? Millət bunlar üçün rəiyyətdir. Rəiyyət. Bunlar ağ adamlar, bəli, kastalar. O necə ki deyir, taksi. Sən niyə taksiyə minirsən? Sonra bir üçün çıxıb deyəcək, ət niyə yiyirlər? Bu cəmat qudurət ki. Kərəm Həsənov var, tanıyırsınız da. Kərəm Həsənov. Əmlak komitəsini dağıtdı, tökdü. İndi gedib olub prezidentin köməkçisi. Siz hələ xəbəriniz var mı ki, mən dünən almışam bu məlumatı, istəyirdim öz efirimdə danışım bu haqda, amma bugün təəssüf ki, mənim tək efirim olmadı, elə sizinlə bir yerdədir, qoy elə sizinlə müzakirə edir. Lotu Gölünün vurulduğu otel kimindir? Bunun. Bu Kəlməsən o dəyərli izləyicilər. Siz bilirsiniz, adı dilimin ucunda tələffüz eləyəmiyəm. Dilimin ucunda da işləyə bilmirəm. Bu Kərəm Həsənovun otelidir. Və rəhmətli Lotu Quli həmin onun bir mərtəbəsində qalırmış. Və biz mənə olan məlumata görə Lotu Quli bizim çox dəyərli mənim əziz həmkarlarımdan birinə, dostumuzun birinə vaxtilə Kərəm Həsənovla bağlı bir məsələ ilə bağlı xahişə zəng eləyib və o da onun xahişini yerə salmayıb. Təbii ki, Allah rəhmət eləsin. İndi araşdırsınlar ki, yox, biz demirik, Allah rəhmət eləsin. Yəni onun cinayət aləmi özü bilər. O mehmanxananı nə ilə alıb, nə ilə tikdirir, ona gəlirik də, ona gəlirik. Bu çox möhtərəm, möhtəşəm belə zat-i aliləri. Kərəm müəllim, siz bu qədər vəsaiti haradan əldə eləmişsiniz ki, o boyda otel saxlayırsınız. Hələ bu bizə məlum olan sizin orada bir dənə, Antalyadakı bir dənə otelinizdir. Və sizi ilə bağlı, bax bu məktublar var ha, bunlardan bir qalaq da orada sizi ilə bağlı. Siz bilirsiniz, zahidət mən bəzi bizim jurnalist dostlar mənə məlumat dövlətin əmlakını satır. O məlumat hardan çıxıbsa, hansı saytlarda verilibsə, hamısına küllü miqdarda rüşvət təklif ediblər ki, hansı məlumatı silin. Bu otelin bunu olmasın. Hamısı həmin gün silinib. Gəlsin bizdən də sildirsin. Yox, daha gecdir, siz deyilsin. Yox, gəlsin. Mayanı batırdınız. Yox, gəlsin sildirsin. Hələ mən bundan bağlı xüsusi danışacağım. Bugün danışacaqdım. Öz verilişim olmalıydı. Baş qarışdı, amma sizinlə efir deyil. Kərəm Həsənov, bax, elə bunun üstündə dayanaq və davam eləyir. Gəlsin, inkar eləsin. Nesin mənim deyil, çıxsın. Bilirsiniz, qəribə bir şey var. Bunlar haqqında nə danışılırsa gizlənirlər. Reaksiya, qardaş reaksiya verdi, bəlkə Zahar Qəriboğluya mən sənə şəri atırıq, böyüktanı atırıq, düzdü şəri verir. Çıx denən ki, Lotu Gülünün oteli şəkillərini təqdim edin efirdə. Möhtərəm, möhtəşəm zat-ı aliləri Kərəm Həsənovun otelinin. Zahar bəy, mən burada bir məsələni qeyd edeyim sizə. Baxın, biz nə qeyd elədik? Bu hakimiyyət, belə deyək də, ən az indi tutam kimlərsə dəyişməyə çalışırlar, idarəçiliyi dəyişməyə. Baxırsan ki, indi bu tayfa nümayəndələrini bir-bir sıradan çıxardırlar filan eləyirlər. Amma hələ də, baxın, bizim parlament tayfa bazlığının, tayfa mərkəzinin əsas bu parlamentin adı bilirsiniz nədir? Müxalifət öz arasında bu parlamentdə Mehdiyevçi parlamentdir. Mehdiyev tayfasının ya qovm əqrabalarıdır ya da Mehdiyev tayfasının süfrəsinin tör-töküntülərindən belə deyə meydana gələnlərdir. Mən sizə bir nümunədə gətirim, faktlarla danışaq. Bu yaxınlarda bilirsiniz də. Deməli, üzr istəyirəm, mən sizdən çox üzr istəyirəm. Bu məsələyə xüsusi diqqət ayırmalıyıq. Deməli, dəyərli izləyicilər, mən danışa-danışa baxıram Tural bəyin dediyinə sübut olaraq. Deməli, mətbuatda bunun Lotu Gülünün öldürüldüyü, qətlə yetirildiyi həmin o otellə bağlı məlumat yoxdur. Yazırlar ki, otellərin birində. Amma və mən bu məlumatı dünən almışam ki, bütün gəziblər mətbuatı bir-bir onu məhz o sözlə əvəz elətdiriblər. İndi baxdım. Otellərin birində. Heç adı da verilmir. Avabarda nə idi? Nəsə bir qəribə bir adı. Qəribə bir adı var ya o Antalyada. Həmin oteldə bu Kərəm Həsənovun
Möhtəşəm, möhtərəm Kərəm Həsənov elə bildi ki, mən onunla bağlı araşdırmaları dayandırmışam. Xeyr, hörmətli Kərəm müəllim. Bax, bu məktublardan qalaq-qalaq sizi ilə bağlı var, araşdırma aparılır və bir-birdə təqdim olunacaq. Siz bu dövlətin əmlakını Kərəm Həsənov zəhmət biznesləri yaradır. Bu Bakının söküntü işlərində bu adamın milyonlarla, məsələn bizim iki evimiz söküldü. Bu adamlar o insanların gözü yaşlı qoydular. Ata baba evini söktülər insanları, Bakının mərkəzində yaşayan insanları Sulu Təpəyə, Xırdalana, nə bilim digər şəhərin kənarına getməyə məcbur elədi bu adamlar. Bəli. Bilirsiniz, minlərlə ailəni bədbaxt elədilər. Qonu-qonşu didərgin saldılar, ailələri dağıtdılar. İndi də rahat-rahat oturub gözləyirlər ki, şərəfli surətdə bir ordenda taxsınlar yaxamıza gedək təqaüdə. Mən o parlamentlə bağlı qeyd edeyim Zahir bəy. Deməli, bir məsələ var, buradan səslənirəm, o eşitsinlər. Bu bilirsiniz də bu yaxınlarda hakimiyyətin özünün korrupsiya idarəsi, prokurorluq yanında korrupsiya baş idarəsi Kürdəmir rayon icra hakimiyyətinin rüşvətxor, korrupsiyoner bir icra başçısını həbs elədi. Düzdür, özləri qeyd elədi də biz demədik, özləri dedi. Və bu rüşvətxor, korrupsiyoner, cinayətkar icra başçısının saxtakarlıqla seçdirdiyi bir deputat var, Əminə Ağayeva. Bu adam bizim AK Parti olaraq Kürdəmirdən namizədimiz var idi. Bilirsiniz, indi mən sizə deyəcəm bu hansı yolla seçilib, o dəqiqə xatırlayacaqsınız. Belə deyəndə tamaşaçılar da ola bilsin xatırlamır sizdə. Xatırlayırsınız, təcili tibbi yardımda karuselçiləri daşıyırdılar. Bax, həmin icra başçısıdır və Əminə Ağayeva təcili tibbi yardım maşınının içindən deputat olub. Bəziləri bilirsiniz də bu müəllimlərin... Paltarın altından deputat olur, bəziləri kimi qoltuğun altından deputat çıxırlar. Bu, təcili tibbi yardım maşınının içindən deputat çıxıb. Bu adam Əminə Ağayevanın yoldaşı, bilirsiniz. Mən xahiş edirəm, bu Əminə xanımın da şəkildi. O adam birdən-birə peyda oldu. Bunun nə siyasətdə aidiyyatı var, nə rolu var, nə əlaqəsi var. Darıxıb evdə, mən sizə deyəcəm, yox, bilirsiniz mi? Birinci dəfə bu adamın həyat yoldaşı, bəli. Bu adamın həyat yoldaşı Lemberanski var, məşhur prokuror Lemberanski. Bu nidatçıları həbs elədi, İntiqam Əliyevi həbs elədi, hansı ki Avropada bütün Azərbaycanın biabırçı işlər var idi həbslərinə görə. Baxın, bu adamın həbsidir, Lemberanski. Lemberanski də Zakir Qaralovun əl altılarındandır, onun ən xas adamlarındandır. İndi də vəzifədədir. Baxın, tayfa deyirik, bu tayfa... Adam oturub prokurordur, Əminə Ağayeva özü həyat yoldaşı vasitəsilə bizim, onun rəqibi namizədə Türkiyə hədə qorxu göndərir ki, bir də bizim barədə yazsa, səni nəzarətə götüzdürmüşük, sosial şəbəkədə səni nəzarətə götüzdürmüşük. Sən dövlətin hüquq mühafizə orqanları, sənin şəxsi mülkündür, sən kimsən cəmaatı nəzarətə götürürsən. Bilsiniz nəyə görə? Nədir? Bizim bu Kamal bəy, bu Əminə Ağayevanın rəqibi olmuş və haqqınla o Kürdəmiri qazanmış əsil deputat, Kürdəmirin əsil deputatı deyib ki, ay Əminə xanım, sən bu Kürdəmir icra hakimiyyətinin hesabına deputat olmuşsan, onun qoluna qandal taxılmamış Əminə Ağayevə status yazmışdı ki, mən xəcalət çəkirəm ki, Kürdəmirin belə icra başçısı var və onunla onun şəklini qoyub yanaşır ki, Əminə xanım, və sən axı bunun hesabına tibbi yardım maşınından deputat çıxmışsan, qoy bir adamın qoluna qandal bir möhkəmlənsin də, adamı durub şantaj eləyir. Yəni, belə deputatlarla, belə prokurorlarla, belə nə bilim, nazirlərlə biz hara qədər gedəcəyik? Baxın, eşitmişdiniz, neçə ildir jurnalistika ilə məşğulsunuz? 2005-ci ildə. Eşitmişdiniz Əminə Ağayeva? Valla, birinci dəfə. Bax, haradan gəldi? Haradan çıxdı? Özünü də indi görürəm, Allah canını sağ eləsin, Allah xoşbəxt eləsin. Çıxsın, danışsın, desin, Tural bəy səhv deyir. Mən təcili tibbi yardımı, beynəlxalq hesabata düşdü o fakt, bilirsiniz onu? Azərbaycan haqqında, seçkilər haqqında beynəlxalq hesabat oldu da Avropa. O hesabata düşüb, adam saxtakarlığı beynəlxalq səviyyədə təsbit olunub, adam durub buradan cəmaatı təhdid edir. Deməli, bizə indi yazdılar ki, bu Kərəm Həsənovun oteli Alvadonna Hotel. Ada bax, Alvadonna. İndi mən sual verirəm sizə, hörmətli Kərəm müəllim. Ay hörmətli Kərəm müəllim, çox hörmətli Kərəm müəllim. Mən bəzən çox hörmətli sözünü deyəndə dostlar biraz yanlış anlayır, onu ironiya ilə deyirəm, sarkazm. Nə qarası? Bəli. Çox hörmətli Kərəm müəllim,
Hər şeyi başa düşdüm, amma bu Alvadonna sözünün mənasını bilmədim. Mümkün olsa bunu da bir açıqlayarsınız ki, yaxşı eləmişsiniz. Abi, o ağ adamla, taksiye minmək bu olan adamla, sizin bizim nə Alvadonna? Mən Alvadonna bilmək istəyirəm və bu Alvadonna ilə bağlı bir ayrıca veriliş eləyəcəm. İnşallah orada danışacağım bu haqda. Bu Alvadonna'dan. İndi bu Əminə xanımdan bağlı Tural bəy. Tək Əminə xanım deyildi. Bəzləri izləyicilərimizdən şəxsi. Buyurun. Yenə izləyicilərimizdən xahiş edirəm ki, artıq 3000-ə yaxın insan YouTube üzərindən bizi izləyirsiniz. Amma baxıram ki, hamı veriliş o qədər maraqlıdır ki, diqqət edirəm, bu bizi paylaşma həyatı. Bu bəyənmə, mən belə çox belə ayıb çıxır. Sözün utanıram bizim çıxmır. Amma biz peyk televiziyası deyilik. Məcburuq bunu tez-tez xatırlatmağa ki, öz yayım metodumuz budur. Bəyənəndə yayım çoxalır. Əgər diqqətiniz cəlb eləyirsə bu veriliş, bəyənin, paylaşın ki, daha çox şəxs izləsin. Və sizdən xahiş edirəm, mənə qoymayın mən bu sözü verilişin ortasında deyim. Siz özünüz bizə dəstək olun. Mən əvvəldə danışdım bu dəstək nə üçün lazımdır. Ona sən görəmirəm, sən bəyənmə 2000 bəyənmə olanda YouTube onu özü tirajlayır. Tirajlayır, bəli. Eyni zamanda, bir nəfər bəyənirsə, Ümumiyyətlə biləsiniz ki, bu bəyənmə tamamilə anonimdir. Yəni, bunu heç kim bilə bilmirim ki, bunu kim bəyəndi, kim bəyənmədi. Amma bir nəfər bəyənirsə, dəyərli izləyicilər, siz özünüz də statistikada baxa bilərsiniz. Biri bəyənən kimi dərhal 7 nəfər artır. YouTube onu dərhal 7 nəfərə göstərir. Həmin o baxın, bu vacib məsələ. Zahir bəy, bu mən Əminə nümunə gətirdim. Tayfa dediyi adamın özü oturub parlamentdə, yoldaşı prokurorluqdadır, prokurordur, hazırdadır. Hansı ki o cinayətkar Ramiz Mehdiyev indi biz də özlər deyir də düzdür Əlhəsən bax bu Ramiz Mehdiyev tayfasına aiddir. Ən sadiqli bu Lemberanski soyadı da belə maraqlı gəlir. Lemberanski bunlar adı nədir? Lemberanski o ən haylı küylü işlər var idi. Bu cavan-cavan uşaqları tutdular. Güyək bunlar inqilab eləyirmiş. O Molotov səyavuş demiş, kotleti hazırlamışdılar. Bax o uşaqları intiqam eləyir. Müdafiəçilər. Gəl, Siyavuş müəllim bilirsiniz də yaptan istefa verdi. Yaptan vəzifədən istefa. Hə, vəzifə. Bu parlament də niyə getməyib bəs? İndi biraz adamda gərək üz ola ki, urvatdı urvatdı da, indi gözləyib, bilsiz dadanıblar, oturub, öyrəşməyib axız, və bu, Siyavuş öyrəşməyib ki, mən necə sıravi ola bilərəm, mən necə deputat olmaya bilərəm, o baxımdan necə istifa versin, onun bir yolu, parlamenti göndərmək lazım. Alvadonna otelinin şəkilləri tapıldı mı? Hə, mənə gəldi onun şəkilləri, mən indi sizə göndərəcəm, bir dostumuz göndərdi mənə. Mən indi efir rejissoruna bunu göndərirəm. İzləyicilər də bunu tələb edirlər. Ha. Bunu göstərin bu möhtəşəm, möhtərəm Kərəm müəllimin otelinin şəkillərini göstərin. Görün nə gözəl yerdə otelli zadı var imiş bunun. Halal olsun. Halal olsun. Sonra da deyirlər biz iş bazarmıraq. Biz iş deyirlər. Halal olsun. Eşk olsun. Mən belə qübdə eləyirəm sizə Kərəm müəllim. Qübdə eləyirəm. Siz Kərəm müəllimə heç zad eləyənməzsiniz. Deməli, bəy, baxın. Kərəm müəllim xəbəriniz var da, bura bir dostunu göndərmişdi. Danışmadım sizə? Yox. Hə, bir dostu gəlmişdi. İndi istəmirəm bu haqda danışmağa. Ki, nə lazımdır filan, ora, bura. Dedim, ay qardaş, siz bizi deyəsən səhv saldınız o Cavid Qurbanovun, Səfər Mehdiyevin medialarından. Ramiz Mehdiyev demişdi, mən alırdım. Bəli, siz niyə satılırdınız? Deməli, bu məmurların dəyərli izləyicilər, medialar var. Bunlar aylıq pul verirlər. İndi bunlar bizi də onlardan zənn eləyiblər. Ona görə fikirləşiblər ki, yəqin bu arada bir pul zat təklif eləsək götürərlər falan. Və qardaşlarım, biz pul alan olsaydıq, elə Ələsanovun vaxtında gedib onun qılıncının altından keçib o pulu alardıq və işləyərdik. Biz bu günləri YouTube-un reklamları hesabına ayaqda qalmağa çalışırıq. Bunu hörmətli Kərəm müəllimin də diqqətinə çatdırıram. Və Kərəm müəllim, burada nə söhüş söylümür, nə təqdir edilmir. Bu televiziya aynadır. Burada özünüzü görürsünüzsə, aynanı dəyişməyə, aynanı sındırmağa çalışmayın. Özünüzü düzəltməyə, özünüzü dəyişməyə çalışın. Çünki burada normal, sağlam tənqid gedir. Mənə belə gəlir ki, burada biz onu təqdir edirik. Uzaqbaşı sizin bir dənə də məhkəmə işiniz artacaq.
Bəli. Biz de yazacağız Zahar Qəriboğlu'ya azadlıq. Azadlıq demiş, bugün Rəhim bəyin ev tutaqlığına bıraxılıb. Yəni, mən bu addım əslində pozitiv addım hesab edirəm. Ümumiyyətlə, o yaşlı insanın düzdür, laf tutam doğrudur, doğru deyil, o bəyanat vermişdi bilirsin müharibə əslində. Əndi ola bilir, amma o yaşlı insanın həbsi doğru qərar deyil. Biz obyektiv danışsaq, doğru deyildi. İndi təbii bir çoxlar da elə qiymətləndirdi. Amma Rəhim bəyə bizim hörmətimiz var. Biz Rəhim həmşə evində işində mən təklif edərdim ki, o cinayət işinə də xitam verilsin. İnsanın ev tustaqlığı filan. Yəni adam böyük bir cinayət filan eləmiyib. Fikirlərini emosional şəkildə ifadə edib. İlla da kimisə həbs eləmək istəyirsinizsə, vaqon-vaqon hakimiyyətdə, nazirliklərdə, komitə rəhbərləri var, nazirlər var, şöbə müdürləri var, şöbə müdürlərinin qudurmuş evlatları var, yəni belə deyək, azğınlaşmış evlatları var. Gedin onları həbs eləyin. Bu məhbusları bıraxın, Tofiq Yaqublu'nu azad edin, siyasi məhbusları azad edin. Tofiq Yaqublu məsələsi, mən... Bəndə ayısa bu 4 il 3 ayın ayıbdır da, bu Azərbaycan adına çox böyük ayıbdır da. Bax, yenə deyirəm, bir neçə verilişimdə də danışmışam, bax, deyin, təkrar demək istəyirəm. Tofiq Yaqublu mənim tanımadığım adam olsa, yəni deyərəm ki, xarakterinə bələd deyiləm, ola bilər, bəlkə də olub filan. Adamı tanıyıram, siz də tanıyırsınız. Təbii, mən 20 ilə yaxındır tanıyıram. Bəli, sizinlə bir yerdə olmuşum. Tofiq Yaqublu kimisə döyəcək adamdır. Abi, o heç provokasiya üstünə geçsən belə adam şeydir. Bəli, mümkün olmayan. Yox, yox, təbii. Şey İndi, ayıb deyilmi Tofiq Yaqubluya? 4 il. Nəyə görə? Hansı ki, bu məhkəmə sistemi Çovdarov heç 4 il oturtmadı içərdə. Hansı ki, bu məhkəmə sistemi, o Əfqan Nağıyev var idi, Karusani, onu 2 ay içərdə saxlayanmadı. Yəni, bu hansı ədalətdir bu, hansı, belə deyək, qanundur ki bu? Göstərin, yetərlidir. O Alvadonun oteli göstərin, qoy izləyicilərimiz baxsın. Elə o qaydada göstərin, neyib yoxdur. Biz onun indi mənə efirə videosu da gəldi. Mən izləyicilərimizə təşəkkür edirəm. O qədər operativdirlər ki, dərhal şəkilində tapırlar. Heç olmasa şəkillərdə göründə, gəyib orada qalmaq ehtimalımız yoxdur. Ehtimalımız yoxdur. Allah özünə qismət eləsin, Kərəm müəllimin özünə qismət eləsin. Demək Zahir bəy, mən bu məsələlər, bu verişimizin adına da uyğun olaraq, baxın, buradan hakimiyyətə də səslənirəm. İnsanları qıcıqlandıran qərarlar verilir. İnsanları üsyana qaldırılan addımlar atılır. Qudret Həsənquliyev Tofiq Yaqublu ilə bağlı prezidentə müraciət edib. Tək Tofiq Yaqublu ilə bağlı yox. 200-ə yaxın siyasi məhbus. Bax, tam hakimiyyət deyir ki, siyasi məhbus yoxdur. Bax, biz deyirik, müxalifət deyir. Bizim iddia elədiyimiz 200-ə yaxın siyasi məhbus var. Bu, bir imza ilə həll olunması məsələdir. Babək Həsənov var idi, indi də var. Babək Həsənov bizlə həbsxana həyatı yaşayıb. Bəlkə siz də görmüşdünüz o həbsxanaya gələndə. Adam Qarabağ qazisidir. Adamın bədənində hələ də Qarabağda aldığı qəlpələr var bədənində. Adam həbsxanada siyasi fikirlərini qırır. Bu niyə saxlayırsın? Asif Yusifli təzə çıxmışdı, Fuad Qəhrəmanlı, Məmməd İbrahim təzə çıxmışdı. Bu insanları 20 ilə qədər iş gözləyir. Bu nədir? Bax, nəyin davası? Və yaxud da cavan-cavan uşaqlar var, Zahir bəy. Heç siyasətdən xəbərləri yoxdur. Heç prosesləri bilmirlər. Təsadüfən o mitingdə, belə deyək, emosional vəziyyətdə gediblər parlamentin qapısından içəri giriblər. Əgər parlamentin qapısından içəri girmək dövlət çevrilişidirsə, dövlət çevrilişinə cəhd edən namizəd var. Hər gün parlamentdən girmək çıxır. Düzdür, yox. Yolunda gedin, onları tutun. Çox doğru deyirsiniz. Yox, bak, olmaz. Biz dəfələrlə danışmışıq, Dövlət çevrilişi eləmək istəyən parlamentin divarını təpikləməz. Dövlət çevrilişinə cəhd edən, öz yazılarında bu açıq-aşkar görünən adam oturub elə qədər prezidentdir, kabinetin yekəliyi də maşallahdır. İlla da kimsə həbs eləməksin, gedə onu həbs elə. İlla da həbs eləməksin, Ziyan Məmmədova həbs elə. İlla da həbs eləməksin, Əli Həsənova həbs elə. Mənim Fazil Məmmədova həbs elə. Bircə deyək, qardaşım, çox maraqlı bir fakt gəlib. Mən xahiş edirəm, bax, məhz efirə verin, indi bu deyək qatıram efir rejissoruna. Çox maraqlı bir faktdır, dəyərli izləyicilər, diqqətlə izləyin, diqqətlə və hər kəs bəyəni paylaşsın. Sizə çox maraqlı bir fakt göndərəcəm. Çox maraqlı. Baxın, bu dostumuz bunu göndərib mənə. Bircə dəqiqə. İndi bu efirə təcili verin onu, həmin şəkildə. Deməli, dəyərli izləyicilər, baxın, bu Kərəm Həsənov. Mən deyirdim, bu heç olmasa bunun bir vətənpərvərliyi zadı olar. Axırıncı mənə lazımdır əsas.
Bir dənə onu göstərin, xahiş edirəm. Deyəcəm indi burada nə var, dəyərli izləyicilər. Dəhşətə gəlirəm, bu nə olan şeydir? Alvadonna hotelində sizə bir fakt. Hal-hazırda efir rejissoru həmin o şəkili efirə qoyur. Bir az cəld olun. Bu yox, bu yox. Bu yox. O sonuncu şəkil attım mən indi. Bu. Bəli, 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 bəli. Bu şəkil. Baxın bu şəkilə. Verin bunu. Loganı falan qoyun sonra. Aha, tam verin ki, tam görsənsin. Loganı qoyun sonra. Baxın, dəyərli izləyicilər. Alvadonna hotelinin qarşısıdır. Və burada Azərbaycan bayrağı yoxdur. Deməli, bütün ölkələrin bayrağı var. Burada kimlər var? Baxıram, Rusiya görsənir, Fransa görsənir, Türkiyə görsənir. Bu haranın bayrağıdır böyle? Bu erməni bayrağıdır, Almanya bayrağı. Bu ermənidir, yoxsa nədir bu? Yox, erməni olmaz. Niyə də olmaz? Yəni, inanmaq istəyirəm ki, olmasın. Adam, baxın, bu otelin bayrağını qoymayıb ora. Dəhşət. Bilirsiniz niyə qoymayıb? Dəhşət. Qarğa, o məşhur ifadə var, qarğa məndə nə var. İndi Azərbaycan bayrağını qoysa, gedən-gedən deyəcək, bu boyda otel Azərbaycan bayrağı nəsə var. Necə olur? Yəni, adam tam Türkiyədə azərbaycanlıların olmayan otellərə Azərbaycan bayrağı qoyurlar. Bunlar vətənpərvərlikləri. Adam hanım, heç olmasa sonra bir Azərbaycan bayrağı qoyardınız da. Yəni başa düşdüm, indi istəmirsiniz bilsinlər falan, amma heç olmasa Azərbaycan bayrağını qoyardınız ora. Allah Allah, çox ayıb olsun. Çox ayıb, çox. Buyurun, davam edirik. Yəni şəkil biz birdən gəldi ona göstərdim. Baxın, biz burada o siyasi məhbuslar dedik. Baxın, hakimiyyət elan edir ki, islahatlar 4 il 3 ay həbs verəndən sonra bir adama mən və yaxud da bir başqa müxalifətçi necə ölkədə islahatlar gedir deyə bilər. Siz deyə bilərsiniz. Baxın, bizim elə tamaşaçılar, o baxanlar rəylərdə boğarlar bizi ki, qardaş, hanı o islahatın ki, adama 4 il 3 ay iş verir. Tural bəy, islahat bilirsiniz arada olur. Bax, biz Əvəz bəylə məsələni danışdıq, həm Reaksiya TV-də, ondan əvvəl Xural TV-də. İslahat başlı varsa məhkəmə hüquq sisteminə. Birinci oradan başlamalı. Çünki ədalət, baxın, dövlətin ədalət payladığı yer oradır. Oradan başlayır. Orada şahla sıravi yüz, sıravi vədəiyyət və yaxud da prezidentlə vətəndaş bərabər olur. Sultan Sultan Süleyman haqqında, qanun haqqında, o prosesləri haqqında bu belə deyə hekayələr var. Bir onları oxusunlar. Sultan gəlir özü məhkəmədə iştirak edir. Hakimdir, sən gəlməsəydin mən səni həbs elətdirərdim. Sultan da deyir sən mənə yaltaqlanıb qərar versəydin, mən səni burada idam elətdirərdim. Baxın, məhkəmə hüquq sistemi, ədalət sistemi bu qədər ədalətli olmaq. Amma bunlar gömürlər. Baxın, bütün islahatı da gömürlər, dövlətçiliyi də gömürlər, bütün da gömürlər. Bu yəqin Ramin Quluzadə Kərəm Əsənovla dostdur, ola bilər. Tayfa bir tayfa. Tayfa, həmən tayfadandır yəqin ki. Çünki bax, bayaqdan normal gedirdi, Kərəm Əsənovun otelləri göstərilməyə başlayanda bizim internetimiz... Siz də vaxt tapdınız da bu otelləri göstərir, mən gələyəm. Yəqin ki, Ramin müəllimlə Kərəm müəllim ola bilər ki... Ya qudadılar, ya bacanaq çıxacaqlar, ya əmoğlu, dayıoğlu, çünki burada tayfanın ayışı var axı. Çünki bax, baxıram, dərhal efir vurulur və düşür burada. Ya bunlar, biz siz yenə qeyd edirəm. Ümumiyyətlə, gəlin belə danışaq. Bax, bu efirlər vurulur, görürsünüz. İnternet efirlər. Çıxış yoldu bu. Vətəndaş efirə baxmasa güya nəsə düzələcəkmi, razı qalacaq. Vətəndaş həyatında yaşayır zaten bunları. Güya biz burada dedik o problemləri bildik. Vətəndaş səhər evdən çıxır, problemləri görür, gedir işinə haqsızlığı görür, gedir məhkəməyə haqsızlığı görür, gedir dövlət idarəsinə özbaşınalığı görür, gedir hansı idarəyə rüşvəti görür, rüşvətə mə... Yəni bunu güya dedik, demədik, göstərdik, göstərmədik, güya ki, nəsə dəyişəcək. O da sorğu keçirib Zahid. Nədir bu? Zahid Orucun Sosial Tədqiqatlar Mərkəzi. Nə deyir? Deyir ki, məhkəmə hüquq sisteminə əhalinin etibarı 27%-dir. Bu bilirsiniz nə deməkdir? 73% əhali. Bir dənə indi prezident, vitse prezidentə dəyməyiblər. 90 üzəri olaraq etimad göstərilib. İndi orada nə qədər, mən o qədər də olduğunu inanmıram. Amma hər halda bunlar qədər aşağıda olmaq. Parlamentə etimad bilirsiniz nə qədərdir? 25%. 25%. Yəni Azərbaycan əhalisinin parlamentə güya ki etimad elədiyisə 2,5 milyondur. 7,5 milyon əhalinin parlamentə etibarı yoxdur və bu parlament bugün qanun çıxardır, qərar çıxardır, sizi bizi idarə eləyir. Bu korrupsionerlər, bu
icra hakimiyyəti orqanlarına etibar 30%-dən də aşağıdır. Yəni bax bu sistemdən özləri etiraf edir ki, bizim qurduğumuz sistemə insanlar inanmır, güvənmir. Baxın Zahir bəy, necə inana bilər? Elə icra başçıları demişkən bizim öz yurdumuzdan danışım da, mən Axstafadan. Axstafanın icra başçısı ilk həbs olunanlardandır. O xatırlayırsınız, Bazarkom kimi o mavin üstünə banırdı ki, nə qədər pul gətirmişsən, gəl şaxşaxa sahibi cibinə qoy filan. O əyilirdi, belə özü götürürdü. Bizim rüşvətin bir vermə mədəniyyət ola, biz zərfdə verəmək. Səhər üçün də bir etika var. Bunlar elə bil ki, Bazarkom kimi biri alır, biri satır. Onu həbs elədilər, onun mavini bir Tatarov var. Hələ. Bəli. Axstafa rayonu təsis olunandan adam bütün icra başçılarının mavinidir, pul daşıyandır. Yapında Axstafa rayonu, yapında sədri olub. Dişində pul daşıyırdı. Bütün rayonu, baxın, bütün rayonu bu dəqiqədə onun qohum əqrabasındadır. Axstafa Tatarovun qohum əqrabalarının işğalındadır. Və bu Tatarov. Mənim bir xalam var idi, məndən də qabaq. Mən heç belə deyək, hələ məktəbdə oxuyurdum, heç siyasətə qoşulmamışdan da qabaq. Öz biliyinə, bacarığına məktəb direktoru olmuşdu, uzun illərdə işləyirdi. Şikayət də yox idi haqqında. Sırf mənim xalamdı deyə adamı mən həbs olunan il 2011-ci ildə Zahir bəy, o xatırlayırsınız, bizə həbs edə bilər. Həmin il o saxta maddələrindən işdən çıxartdırdılar. Xalamın da getmədiyi məhkəmə qalmadı filan. Hətta məhkəmənin biri bərpa elədi ki, bu hüquqsuzdur filandı. Sonra ali məhkəmə ləğv elədi filan. Beş məhkəmə. Axırda çağırdılar, dedilər ki, qardaş, sən Turalın xalasısan. Bitti məsələ. Biz də razılaşdıq ki, qardaş, belədir. İndi fikir verin. Tatarovu həbs eləyiblər. Amma Tatarovun çıxartdırdığı, vurdurduğu, belə deyək də siyasi baxımdan müxalifətçiliyinə görə və yaxud da onunla xoş olmadığına görə vurdurduğu bütün adamlar yenə zədəkeş kimi kənarda qalıb. O Seymur Orucov göndəriblər ora, bu Mehbalıyevin bacısı oğlunu, bu Şəmsəddin Hacıyevin də kürəkənini. Bəli, bəli. Göndəriblər ora, cavan doğlandı, mən də onu yapın gənc təşkilatın sədri. Çox yaxşı indirisəsi var. Hə, xayiş elə mənim rayonumun izra bacısının indirisəsinə. Adam oturub cavan oğlandı, mən bilən qədər hələli rüşvət zat da almır. Yəni, orada almaz, maraqlandım, hələ almaz. Nə ehtiyacı var kəni? Almır. Adam deyir ki, indi idarə edir. Qardaş, sənin işin tək orada olub idarə eləmək deyil. Sənə qədər olan o cinayətləri, o saxtakarlıqları, o ədalətsizlikləri aradan qaldırmaqdır. Qəbul elə cəmatı. Soruş gör, Tatarov kimin evini yıxıb, kimin qəbirsanlığa qapı açmağa qoymayıb Tatarov. Xəbəriniz var, mən oturam. Qəbirsanlığa qapı açmağa qoymurmuş ki, bir qapıdan girin, bir qapıdan çıxın. Xeyr ola qapaz. Yəni adamın o elə şeylər var ki, adamın tükləri biz. Seymur Orucov əgər gəlib onlara göz yumursa, qardaş, fərqin nədir? Həll elə məsələləri. Mən Axstafa demirəm, Zahir bəy. İndi baxın, tamaşaçılarımız yazsın. Hansı rayon icra başçıları bunları eləməyib? Hansı rayon icra başçısı torpaq zəbt eləməyib, hələ də onların nəzarətindədir? Hansı rayon icra başçıları insanları pulla, rüşvətlə işə qoyub, işdən çıxartmayıb, hələ də o haqsızlıqlar var? Bu məsələlər həll olunmalı. Bu məsələlər bir dəfəlik yekunlar hər yox. Gəlin, bax, bir məsələyə toxunaq. Bilirsiniz də, Abşeron rayonunda gəldilər, tutdular. Gücü də çatmıyor. Deməli, baş memarı tutublar. Baş memarın bacısı intihar eləyib. Aha. Qardaşının haqqına görə ki, mənim qardaşımın günahı yoxdur, başçıya yığıb verir də. Günahı yoxdur deyə tutublar. Başçı bizim o... Xanımdır. Kraliça. Aha. Qardaş, o biraz... Danışanda biraz ingiliscə danışanda nə olar ki? Hörmətli xanım, bizim o başçımız məsuliyyətdən kənarda qalıb. Onlar öz bacısı oğlunu, baş memarla bir yerdə bacısı oğlunu da yerləşdirib ora. Adını o bütün məlumatlardan da sildirdi bacısı oğlunu. Bəli, bəli. Mətbuata, dəyərli izləyicilər, bunlar pulla alır da mətbuatı, bilirsiniz də. Bu, mən onları mətbuat hesab eləmirəm, onlar cib mediasıdırlar. Nə bilim, nə mediasıdırlar deyə bilmərəm mən onlara. Bir media ki, pul alır, silir, pozur, yazır, ona media demək olmaz. Bu hörmətli xanım başçımız, çox hörmətli, çox belə, çox hörmətli ya. Çox mala qarşı bir çox da deyin, baxma, nə olar, nə olmaz. İradə xanım bacısı oğlunun adını o mətbuatdan sildirdi və baş memarla bir bacısı oğlu da tutulmuşdu. Onu dərhal həmin gecə buraxdırdı. Amma yazıq o bir memar. O memar getdi,
Bana memarın şeklini görürsün efirde. Bacısı yazıqda intihar ilə də özünü öldürdü. Yenə də səsləri heç yerə çatmadı. İradə xanım vəzifəsində qalıb. Allah uzun ömürlü eləsin. Və yəqin Ramiz Mehdiyevin tayfasından. Ola bilər. Qardaşı, bacısı oğlu da yenə oradadır. Bu da ailədir də. Bunda da bir sözlə məşhur da Abşeronda niyə var? Ailə yox. Bunlar dedilər. Özləri dediyi şeyi inkar eləmək olar. Tayfa. Tayfadılar. Bir bu tayfa, baba tayfa, böyük tayfa, sub tayfa, bəbə qəbilə tayfa. Bunlar bu Azərbaycanı baxın qaytarıblar ibtidai icma quruluşuna. Valla bunların təfəkkürü oldu, bunların yanaşması oldu. Görmürsünüz adam birinci gün İlham Əli, Kürəkən İlham Əliyev müsahibə verəndə nə dedi? Dedim mən bu şey niyə müsahibə verməliyəm? Mənim kefim köktü. Qızımı evləndirmişəm. Ah, kevim də köktü, danışmıram. Get nə istəyirlər. Bu tayfadır da, tayfa düşüncəli. Bəli. Parlamenti tayfa düşüncəli, nazirləri tayfa düşüncəli, komitə rəhbərləri tayfa düşüncəli, qəbilə düşüncəli. Görmürsünüz, gedirlər. Baxın, adam o vaxtı kolxoz sədrləri var idi. Onlar da indi yiyirlər azdan çoxdan. Neyinirlər? Bir kostyumdan 3 dənə alırlar ki, bilinməz. Bunlar o qədər görməmişdi ki, biz burada ambusmanın nə bilim 5000 avroluq paltarımız yerdə gedir oturur 153 min avroluq maşınına gedir. Allah Allah, kimdir o? Ambusman xanım. Hə, hə, ambusman. 153 min avro da 200 neçə min manat pul eləyir. Qardaş, bu 4 təkərdir. Da, bu sən bir yerdən başqa yerə hərəkət eləyəcəksən. Bu 230 neçə min manatı 190 manata böləndə nə qədər yetimə 190 manat paltar verir? Özdə bu maşın olar məsələsini deyim də. Nədir bu dövlət büdcəsini tanıyıblar? Bax, bu icra başçıları var, ha. Hamısını görürsünüz bu son model BMW'lərdə. Hamısı deyir 150 min avro, 130 min avro. Bu nədir? Girin baxın bu maşınlara. Deməli dövlət tərəfindən icra hakimiyyətinə, prezident administrasiyasında maşınlar verilir. İşlənmiş maşınlar mı normaldır? Təbii ki çox bahalıdır BMW. Təkəri fırlanır. Bəli. Bunlar neynirlər, dəyərli izləyicilər? Nömrəni açırlar, gedirlər 200 minə, 300 minə sifarişlə, sifarişlə yığılan maşınları gətirdirirlər, həmin o dövlət nömrəsinin bağlı üstünə sürüb gedirlər. Bəli. Bax, bu belədir. Və o pulda siz demişkən, 190 manatdır. Bax, o bölün görən neçə 7000 puludur. Deməli, siz baxın, bunlar dövlət maşınına, xidməti maşına 200 min, 300 min pul verirlərsə, deməli 200 min, 300 min bulaq 300 manatdır. Bəs siz 300 min maşına pul verə bilərsiniz. Maşının qiymətdə birisi də ildən ilə düşür. Bir il model, yeni model çıxan kimi qiyməti 30%, 40% düşür. Bu adamların görməmişliyindən xəbər verir, vəhşiliyindən xəbər verir. Yəni, bu o deyir ki, sadə bir şeydir. Bizim dinimizdə nə deyir? Ramiz Mehdiyev son zamanlar mömin olub da, bilirsiniz, çünki həccə gedir misalı. Bunlar hamısı Ziyan Mədov da xatırı deyir, mən də namaza başlamışam. Körpüləri uğrayanda, yolları bərbat günə qoyanda Allah din peyğəmbər yadan düşmür. İndi gətirsin uğurladıqlarını qaytarsın, tövbə eləsin. Bunlar, baxın, bir peyğəmbərimizin sözü var. Deyir ki, qonşu acikən tox yatan bizdən deyil. Arkadaş, sizin millət ac deyil, acından ölür. Sən hansı mənəvi haqla gedirsən 200 minlik maşın sürürsən? Hansı mənəvi haqla gedirsən 20 minlik qızıl sırqa taxırsan? Yəni, bunlarda bir əxlaq olar, etika olar. Kürəkən İlham Əliyevin o çıxan videolardakı evlərinin yan yörəsində düşürək kadrara. Baxırsınız, Ağır bəy. Baxırsınız, o ev deyil, saraylardır bunlar. Mən sizə əmin eləm ki, dövlətin prezident iqamətgahı olan yanında yalan olar. Deməli, mən bugün məlumat almışam, dəyərli izləyicilər, onu çəkib sizə göstərəcəm. Bu, Ramiz Mehdiyevin mənəvi oğlu var, Rasim Məmmədov, bizi məhkəməyə verəm. Bəli. Onun, deyir, burada Yasamal tərəfdə haradadır, sən indi mənə tapacaqlar onu. Elə bir saray var ki, deyir, saray, prezident sarayı elə deyil. Ramiz Mehdiyevin özünün bəyim sarayı yoxdur. Baxın da, gedin bu da bu inqilabla kəsişən küçə var. Girin oraya, görün nə boydadır saray. Hektarlarla yedi Bakın göbəyində. İndi bunlar hardan da? Bəy, mən bir söz deyim. Bunların hamısı, baxın, bütün məmurlardan, keçmiş və indiki məmurlardan bəlli bir miqdar müəyyən olunmalıdır evinə, maşınına, bu məvacibinlə hesablanmalıdır. Qalan nə qədər var, hamısı müsadirə olunmalıdır. Dövlətə bir. Dövlətin nəfinə, dövlətin xeyrinə müsadirə olunmalıdır. Bunlar və o bütün Xəzərin sahilini,
Bütün Xəzərin sahilini girov götürüblər, milyonluq villalar tikirlər. İndi də bilirsiniz də hay-hay düşüb deyə, qaça-qaç qova-qovdur deyə, əllərindəki bütün pulları verirlər daşınmaz əmlaka. Bina tikirlər, ev tikirlər, çünki qohumun adına, əqrabasının adına ki, puldur da pul alarlar. O William Aziyevin necə padvalından çıxartdılar. Yəni bunlar hamısı müsadirə olmalıdır. Allah bizim xalq şairimiz Musa Yaquba can sağlığı versin. Mən çox qürur duyuram və fəxr edirəm ki, əmək fəaliyyətimin bir neçə ilini Musa müəllimin rəhbərliyi altında işləmişəm. Musa müəllimin bir şeiri var, deyir, altı sizindir bilirəm, üstü sizə qalmayacaq. İndi ona görə də nə qədər tikirsiniz tikin? Alınmalıdır, baxınlıdır. Bunların xaricə çıxartdıqları, oğurladıqları, daxildə zəbd elədikləri hamısı alınmalıdır. Yəni adamın gözü doysun. Adam qardaşım, sən bir evdə yat, bir evdə dincəl, birində də nə bilim özü az. Üç maşın bəs say görməmiş. Baxın Zahir bəy, bir insan həyatında nə qədər təyyarəyə minib ora-bura gedər də tutan ayda 3 dəfə. Qılış git bilet al, min təyyarəyə get də sən 45 milyona nə deyə təyyarəyə yara alırsan. Ay vəhşi, ay qəbilə. Ay bu bilirsiniz o bunlara nə deyirdilər? Baxın onlardandır. Bunlar tam insan kimi formalaşmayıblar. Yəni sən insan baxın Qarabağ 50 gün ev tapmır. Zabitvin zabitə verdiyi bu təqaüdə çıxan zabitə verdiyi pensiyanı kəsməyə hazırlaşır. Amma bunun Ziya Məmmədovun təyyarəsi var, Fazil Məmmədovun təyyarəsi var. Nə bilim, digərlə Əbülfəz Qarayevin yanından keçə bilmirlər. Qardaş, bunlar təhlükə. Hərbiçi sizə, baxın, hərbiçilərin, mən bunu deyirəm, baxın, gəlsinə desin elə deyil. Müddətdən artıq xidmət edən zabitlər var, orduya illərini verən zabitlər var. Onların əmək haqqı kartları var da, bilirsiniz, bank kartları. Onların hamısı girovdadır. Ya banklarda, ya dükkanlarda. Qardaş, bunlar bu vətənə görə can verənlər, pul tapmır. Bunların dınlaşmış evlatları, azğınlaşmış özləri, az qala daha o krallar kimi yaşayırlar. Deməli, Tural bəy, eyni zamanda biz bu məsələni gündəmə gətirəcəyik. Mən eşitdim, Milli Məclisdə deputatlardan kimsə belə deyə, təklif verib ki, maaşları artdıqda pensiyalar, bəli, pensiyalar artı olmasın. Bəli, bəli. Sahil Babayev, Sahil Babayev, bax o Sahil Babayev deyir. Bəli, sosial müdafiə fondu. Nədir, nədir? Deməli, bax, gör, bu adam həyatını, ömrünü bu vətən üçün qurban verəcək. Təsadüf nəticəsində sağ qalacaq. Və sən də bunun pensiyasını artırmayacaq. Bəli, bəli, sən çıxanda nə qədər idi qardaş? 200 manat. Elə get axıra qədər 200 manat. Ölənə sən naxan yerə gəyib 20 il o zabit olmuşsan, 20 il həyat var. Bax, bu Sahil Babayev, əcəba deyilənlər doğrudur mu? Mən ad çəkmək istəmirəm, nənənizlə bağlı. Çünki bu verdiyiniz göstərişlər... Mən təqzib oxumamışam onunla bağlı. Mən də təqzib oxumamışam. Bəzilər deyir ki, baxın Zahir bəy, Bu fikri, Tural bəy, elə-belə demək olmaz. Həbi. Bu fikri bir azərbaycanlı deyə bilməz ki. Baxın, strateji məsələdir. Baxın, bilirsiniz də, zabitlər 20 il, 25 il xidmət edir təqaüdə və onların bəlkə də həyatları elə gözləyirlər ki, təqaüdə çıxabilir. Normal həyat yaşayaq, bir gün görək. Bütün gün o səngərdən bu səngərdən orduya marağı öldürür, orduya inamı etibarı öldürür ki, Türkiyədə ən yüksək səviyyədə yaşayanlar bilirsiniz kimdir? Ordu nümayəndələri. Bizdə ordu nümayəndələrinin borcda olmadığı yeri yoxdur. Bu da deyir ki, nümayəndələri pensiyaya çıxarkən təqaüdə, onlar artmayacaq. Neçə ilə çıxmışsansa o da qalacaq. Əcəba nələniz haqqında deyilənlər doğrudur mu? Mən belə başa düşürəm ki, verdiyiniz təklif üst-üstə düşür. Üst-üstə çıxır, təəssüf edirəm. Ya, baxın, mən sizə bir söz deyim. Baxın, bunu mən burada partiya sədri kimdə, filan kim, kim məniniz istəyir? Biz ermənilərlə, erməni millətindən biz dost ola bilməriyindən belə. Mümkün deyil. Bizim bir yerdə yaşamağımız, qonşu olmağımız. Yəni, biz əbədiyən düşməni, biz bunları hər dəfə bağışlayanda bunlar bizim fəlakət və xaincəsinə fəlakət eləyiblər. Bunlar bizlə açıq döyüşdə vuruşanmazlar. Danışa, səsimiz gedirik. Donur amca. Eyvə yox, qoy səsimiz gedir. Təşəkkür edirəm, Tural bəy. Minnətdaram sizə. Vaxtımız da bitdi. Siz də efri vurmaqda davam eləyin. Mən bir daha qeyd etmək istəyirəm və yetkililərə buradan səslənirəm ki, efiri vurmaq çıxış yolu deyil. Çıxış yolu deyil, insanlara normal şərait yaratmaq lazımdır ki, insanlar bu kimi verilişlərə baxsınlar, izləsinlər. Bu nədir belə efiri vurmaq? Nəyə lazımdır bu? Bu nədir belə? Bundan mən belə düşünürəm ki, birbaşa Nəqliyyat Rabitə və Yüksək Texnologiyalarına hörmətli adı nə idi onun?
Ramin Quluzadə. Ramin müəllim Quluzadə maraqlanmalıdır, amma maraqlanmır, yazılı müraciət eləmişlə dəfələrlə müraciət eləmişi xeyri yoxdur. Efir vurulur. Bax bu dəqiqədə vurulur. Mən bunu görürəm, burdan hiss edirəm. Diqqətinizə görə təşəkkür edirəm dəyərli izləyicilər və xahiş edirəm ki, hər biriniz bizə dəstək olun, yayımımızı bəyənin, paylaşın, YouTube-da izləyirsinizsə verilişin altında abunə ol sözünü qırmızı fonda görürsünüzsə üzərinə vurun, bildirişləri açın, Facebook-da səhifəmizi bəyənin, təqib edin, Instagram-da təqib edin ki, növbəti verilişlərimizdən də zamanında, vaxtında xəbərdar ola biləsiniz. Gələcək üçün hər şey vətən üçün deyək. Gecəniz xeyirə qalsın. Əskərləri çağırır. Azərbaycan əskəri. Şuşanı vurmalısan. Biz bu bir qeyrət sübütüdür. Bu bir namus sübütüdür. Əslində Azərbaycan xalqına qarşı mənəvi terror. Təbii ki, bu yox Azərbaycan. Hər kəs siyasətçi. Uşaqların əlindən bu nə vaxt qutaracaq? Uşaqların, bu bəylərin, bu ağaların.